İlk vaxtlardan, yəni aprel ayından düzü biri çox az sayda jurnalist, o cümlədən mən özüm də məsələn qaldırdıq ki, futbol komandalarının məşqlərinə icazə verilməlidir. Yəni bu sahədə də futbola cavabdeh qurum olan AFFA və eyni zamanda idmana cavabdeh qurum olan Gənclər və İdman Nazirliyi bu məsələdə ciddi bir səy göstərməlidir. Samaya xanım buradadır indi. Yəqin ki özü münasibə. Amma mən hesab edirəm ki həmin vaxt hər iki qurum bu istiqamətdə ya ciddi səylər göstərmədi ya bəlkə də səylər göstərildi. Operativ qərargahdan idman ikinci plana düşdü. Bu məsələyə diqqət yetirilmədi və komandaların məşqlərinə başlanıldı iyun ayının birindən. Yəni faktiki olaraq 3 ay bizim futbol komandalarımız məşqsiz qalıblar. Və bu 3 ay futbol komandaları məşqsiz qaldı. İyunun 1-i 20-si arasında 20 gündə məşq olubdu. Və bununla da bitdi. Biz avqust ayında Avropa kuboklarının oyunlarına başlayırıq. Qarabağ komandası Çempionlar Liqasında oynayır. Zaman itirmişik. Keçilər, Neftçi və Sumqayıt komandası Avropa Liqasında oynayacaqdır. Və bu 4 komanda bugün normalda həmin komandaların futbolçuları məşq eləməlidirlər. Amma yazıqlar oturublar, köhnə seriallara baxırlar ya da Instagramda oturub şəkillər izləməklə məşğullar. Yəni bekarçılıqdan oturublar evdə. Amma onlar bugün məşq eləməlidirlər. Əgər onların məşqinə ya Bakıda mı, ya da heç Bakıda deməyək. Deyək ki, operativ qərargah icazə versə və müvafiq qurumların artıq müraciətindən sonra icazə verilsə, mən dünən hanımda bir yazımda bu məsələyə toxunmuşam, sərt karantin rejiminin olmadığı bölgələr var bizdə. Deyək ki, Qəbələ şəhərində. O 4 komandanı Qəbələdə yaxşı infrastruktur var, meydançaları var, otelləri var. Qəbələ şəhəri o 4 komandanı orada qəbul eləməyə hazırdır. Və bu komandaların 4-ü də açıq havada məşq eləyə bilərlər. Əgər tezliklə onlar gedib orada məşqlərini bərpa eləsələr, bəlkə də avqusta başlayacaq yarışda bir normal bir nəticələrə ümid eləyə bilərik. Yox, onlar deyək ki, bir aydan sonra məşq eləsələr, icazə verilsə, avqustun əvvəlində. Bu bizim futbol üçün çox ciddi zərbə olacaqdır. Nəzərə alaq ki, futbolda əvvəlki illərdəki kimi bir mərhələ iki oyundan ibarət deyil. Yəni, əvvəl məsələn gedib Qarabağ 1-0 uca bilərdi rəqib meydanda, gəlib Bakıda 2-0 udub gedə bilərdi. İndi bir mərhələdən ibarətdir. Yəni, bu bizim üçün əlavə bir riskdir. Və ona görə də yaxşı hazırlıq bu günlərin bir nömrəli şərtdir. İkinci məsələ, bizim komandalar bu pandemiyaya görə yaxşı transferlər eləyə bilmirlər. Məsələn, xaricdən futbolçu almaq istəyir. Amma onu gətirə bilmir, çünki sərhədlər bağlıdır. Məsələn, Qarabağ fevral ayında Portuqaliyadan bir futbolçu ilə anlaşıbdır. Razılığa gəlinib hər şeydə. Maliyyə və s. məsələlərdir. Amma o futbolçu qalıb, əzinəbidir, Portuqaliya dönür. Portuqaliyadan Azərbaycana gəlib, Qarabağ komandasının düşərgəsində qoşula bilmir ki, bu futbolçu ilə müqavilə bağlansın, bu futbolçu tibbi baxışdan keçsin və ona görə də məcburiyyət qarşısında qalır yerli futbolçuların ümidi ilə və yaxud da bugün müqaviləsi olan futbolçularla Qarabağda və o cümlədən də digər bizim klublarda. Yəni, ikinci bir narahatlıq doğuran fakt budur.